Şəhidimiz Araz Aydın oğlu Əliyev 1984-cü il iyulun 21-də Beyləqan rayonunun Kəbli kəndində anadan olub. Ailəli idi. Günəş və Şəfəq adında iki qızı yadigar qaldı. Azərbaycan ordusunun kiçik çavuşu olan Araz Əliyev 2020-ci il sentyabr 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan əraziləri azad edilməsi və Azərbaycan ərazisi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Cəbrayın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Araz Əliyev oktyabrın 8-də Cəbray döyüşləri zamanı şəhid olub. Beyləqan rayonu Kəbirli kəndində dəfn olunub. Azərbaycanın ərazisi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəf və yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən 15-12 ay 2020-ci il tarixli sərəncamına əsasən Araz Əliyev ölümündən sonra vətən uğrunda medali ilə təltif edildi. Azərbaycanın Cəbrayıl rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücaəti nümayiş etdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 24-12 ay 2020-ci il tarixli sərəncamına əsasən Araz Əliyevi ölümündən sonra Cəbrayın azad olmasına görə medallə təltif etdi. Abdullayev Həsən Qəriboğlu 21 iyul 1994-cü ildə Daşkəsən rayonunda doğulmuşdur. 2001-ci ildə Daşkəsən rayonu Səməd Durğun adına 4 nömrəli tam orta məktəbi daxil olmuş, 2011-ci ildə orta təhsilini başa vurmuşdur. 2012-ci ildə səfərbərlik və hərbi xidməti çağırış üzrə dövlət xidmətinin Daşkəsən rayon bölməsindən həqiqi hərbi xidmətə çağırılmış, Müdafiə Nazirliyinin en sayılı hərbi hissəsində kəşfiyyatçı kimi xidmət etmişdir. Həqiqi hərbi xidmətdən qayıtdıqdan sonra idmanın karate növü ilə məşğul olmuş bir sıra nailiyyətlər əldə etmişdir. 8 noyabr 2020-ci il tarixində Maxa hərbi qulluqçu kimi fəaliyyətə başlamış, daha sonra isə könüllü olaraq xüsusi təyinatlı qüvvələrə xidmətini davam etdirmişdir. 27 sentyabr 2020-ci il tarixində Ermənistan silahlı qüvvələrinin döyüş aktivinin qarşısını almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycan ordusunun komandanlığı tərəfindən qoşunlarımızın bütün cəhbə boyu əks hücum əməliyyatı ilə başlayan vətən müharibəsində iştirak etmiş böyük şücaət göstərmişdir. 6 noyabr 2020-ci il Şuşa şəhərində Daşaltı kəndi uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə yüksəlmişdir. 12 noyabr 2020-ci ildə Gəncə şəhərinin Şəhidlər xiyabanında dəfn edilmişdir. Abdullayev Həsən Qəriboğlu Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci tarixinin sərəncamı ilə vətən uğrunda ölümündən sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 18 dekabr 2020-ci tarixinin sərəncamı ilə döyüşdə fərqlənməyə görə ölümündən sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 29 dekabr 2020-ci tarixinin sərəncamı ilə Kəlbəcərin azad olunmasına görə ölümündən sonra Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin 29 dekabr 2020-ci tarixli sərəncamı ilə Şuşanın azad olunmasına ölümündən sonra medalları ilə tərtib olunmuşdur. Şəhidimiz 1999 təvəllüdlü Mustafayev Əzam Baxışoğlu Tərtərovun Baymasarov kəndində anadan olmuşdur. Mustafayev Əzam Baxışoğlu 2-ci Qarabağ Vətən müharibəsində cəsurlu igidlik göstərərək şəhid olmuşdur. 1994-cü təvəllüdlü Şəhidimiz Tahir Qəriboğlu Əlizadə Vətən müharibəsində 2 dəfə yaralanmışdır. Hadrut döyüşündə yaralandıqdan sonra müalicə alıb yenidən cəhbəyə qayıtmışdır. Noyabrın əvvəllərində Şuşa uğrunda gedən döyüşlərdə yenidən ağır yaralanmış. Bu aya yaxın müalicəsi ilə bağlı göstərilən bütün səylərə baxmayaraq həyatını xilas etmək mümkün olur. Əvvəl qazi, sonra şəhid olan Tahir Əlizadə anadan olduğu Biləsivar rayonunun şəhər qəbristanlığında torpağa tapşırılır. Allah cəmi bütün şəhidlərimizə rəhmət eləsin.